Aziz izleyicilerimiz, kanalımıza abone olmayı unutmayın. Her zaman daha çok paylaşım edin ki, sizin sayenizde şahitlerimizi tanısınlar. Emeği geçen herkese önceden teşekkürler. Unutma TV. Bu günləri Beyləqan rayonunun Qəhrəmanlı qəsəbəsində qəhrəman bir şəhidimizin 7-sidir. Ağcabədi şəhid ataları ilə və qazilərlə bərabər biz gəldik bu şəhidimizin yaxınlarına başsağlığı verək. Və bizdə burada məlumat oldu ki, şəhidimizin atası da şəhiddir. Bizim bu şəhidimiz həm şəhid, həm də şəhid balasıdır. Azərbaycan ərazi bütövlüyü uğrunda 1994-cü ildə atası qəhrəmancasına şəhid oldu və övladı da indi atasının qisasını alaraq və atası ilə bərabər şəhid olan şəhidlərin qisasını alaraq, eləcə də 2-ci Qarabağ müharibəsi, vətən müharibəsində şəhid olan şəhidlərimizin qisasını alıb son müharibə bitənə qədər 44 günlük savaşda qəhrəmancasına döyüşüb könüllü olaraq və hal-hazırda da indi Kəlbəcər rayonunun ərazisində ermənilərin sazişi pozub təxribat törətdilər və o təxribat nəticəsində qəhrəmancasına şəhid oldu. Əlbəttə ki, şəhidimizin döyüş yoldaşları layiqincə şəhidimizin qisasını aldılar. Neçə dənə postun darmadağını dağıdaraq və bir neçə yüksəklikləri də ələ keçirərək böyük bir itiyə məcbur etdilər, onları qisasını aldılar şəhidlərimizin və bu günlərdə şəhid ataları buradadır. Çünki bura gələn şəhid valideynlərin övladlarının da qisasını alıbdır bu son döyüşə qədər döyüşübdür. Və bir də məlumatımız oldu ki, biz bura gələndə Beyləqan rayonunda ən son şəhid ilə bunun əmsi oğlu olub, həm atası şəhid oldu, həm əmsi oğlu şəhid oldu, həm özü Allah əmlərinə, daylarına, anasına səbir versin. Şəhidlər ölmür, şəhidlər yaşayır, diridirlər. Allah buyurur ki, şəhidlər cənnətdə mənim gözümdən qidalanırlar. Və şəhidlərin sonsuza qədər yaşamasının ispatı İmam Hüseyn ağamızdır. 1400-dən qabaq İmam Hüseyn ağamız şəhid oldu. Amma günü gündən onu sevənlər çoxalır, onu yaşadanlar çoxalır. İmam Hüseyn ağamızın davamçılarıdır bu şəhidlərimiz. Allah rəhmət eləsin. Və qəhrəmanlıq göstərib şəhid oldular. Azərbaycanın bütün dünyaya tanıtdıran bizim şəhidlərimiz qəhrəman diyar olduğumuzu bütün dünyaya göstərdilər. Azərbaycan döyüş taktikasını artıq hegemon dövlətlər istifadə etməyi düşünürlər ki, həqiqətən də sözün əsr mənasında bir möcüzəli bir savaş oldu ki, 44 günə ağzı yuxarı o relief, coğrafi reliefi nəzərə alsaq, alınmaz qala ilə Şuşanı götürək, oranı almaq əlbəyaxa döyüşlə həqiqətən də ilə
Azərbaycan əsgərinin qəhrəmanlığının bir sübutudur. Bir çox danışmaq olar və istəyərdim ki, şəhid atalarından da Beyləqan rayon qəhrəmanı kəndinə qəhrəman bir şəhidimizin yas mərasiminə Allah rəhmət eləsin. Allah yaxınlarına səbir diləsin. Əlbəttə ki, bizim şəhidlər özləri öz əməlləri ilə, özləri öz qəhrəmanlığı ilə hər şeyi deyiblər, göstəriblər. Onlar haqqında çox danışmaq olar. Allah hamısına rəhmət eləsin. Ruhlar şad olsun. Allah səbri versin. Bütün şəhidlərimizin Həzrət Əyyub olsun. Amin. Allah razı olsun. Bir kəlmə olsun. Bütün şəhidlərimizin adını yersin. Bütün şəhid Allah səbri versin. Bu Azərbaycan xalqının içində qara buz götürsün, bu cəmaatın canı qutarsın, yazıqdır bir cavanlar. Allahdan arzu edirəm ki, qara buz Azərbaycan içində götürsün. Allah Teala özü yox yerində buna bir qapatsın, qutaraq, bu qədər. Bütün şəhidlərimizə rəhmət etsin, qazilərimizə can sağ olun. Dövlətimizin bayrağı yüksəklərdə olsun. Allah şəhidlərimizə rəhmət etsin. Allah sizə səbir versin. Şəhidimizin atası da şəhid olub. Allah sizə səbir versin. Günkü gündə bax, biz zavanlar, mən umumi Azərbaycan zavanlarına danışıram. Həmişə biz zavanlar həmişə şəhidlərimizə borcluyuz. Ümumiyyətlə hər zaman şəhidlərimizin, ailələrinin, şəhidlərimizin valideynlərinin yanında biz özümüzə borc bilmişik və indən də belə bir şəhidlərimizə tutmağa hazırız. Çünki bizdə gənc nəsillərik. Bizlər şəhidlərimizin davamçısıyıq. Heç bir vaxtda biz imkan vermərik ki, biz imkan vermərik. Şəhidlərimiz unudurlar. Hər bir zamanda onların ailələrinin yanında olmağa bir gözümüzü boş durmalıyıq. Çünki birinci vətən müharibəsində bir uşaq olmuş. Bizim ağlımıza gəlir. İkinci vətən müharibəsində onu bizlər yaşamışıq. Çünki bizlər evimizdə, istəyir evimizdə oturanda onlar əllərinə silah aldı. Ya da silahsızda onlar bizim vətənimizi bizlər üçün qorunuşur. Biz rahat yaşayır evimizdə. Və onlar canlarını fəda verdilər bizlər üçün. Bizlər də onlara yaşatmağa. Biz hər bir zaman bizi boşluyuq. Hər bir zaman. Allah qorusun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Cəmi qazilərimizə şəfa versin. Amin. Allah günkü gündə bizim vətənimizin keşiyində duran bizim qardaşlarımız var. Allah onları qorusun. Amin. Amin. Amin.